Salam hörmətli izləyicilərimiz, bugün biz dermatologiyada geniş yayılmış lentigo problemindən danışacağıq. Xatırladım, lentigo nə deməkdir? Lentigo dərimizdə hansısa bir səbəbdən pigmentin yığılması nəticəsində hallara deyilir, lorulur desək. Bu hallar müxtəlif səbəblərdən yaranır. Lentigonun bir neçə növü var. Lentigo deməli olur anadan gəlmə, bunu lentiginoz da deyilir. İkinci olur cavanlıq lentigası, sonra olur günəş lentigası və olur qocalıq lentigası. Lentigo ümumiyyətlə götürəndə bu pigment yığıntısı olduğu üçün bu müalicə prinsipləri də müasir dermatologiyada və kosmetologiyada çox yayılmış müalicə prinsipləridir. Lentigonun müxtəlif cür müalicə eləmək olar və bunun xüsusən biz fəsli nəzərə almalıyıq, yəni günəşli havanı, yaz fəsli, yay fəsli, qış ya da payız fəsli olmanı nəzərə almaq lazım. Çünki burada bu fəsillərə uyğun müvafiq müalicə üsulu seçilir. Lentigo müalicəsində, yəni pigment ləkələrinin müalicəsində istifadə olunan ən geniş yayılmış və ən radikal və bir dəfə effekt verən erbium lazerindən və yaxud da ki, digər karbon dioksid lazerindən həmin pigment törəmənin səthi törəmənin götürülməsidir. Götürülən zaman həmin törəmənin yerində, törəmənin dedikdə ləkənin yerində qırmızımtıl ləkə qalır və bir müddət sonra həmin ləkə də öz başına dəri rənginə boyanır. İkinci üsul nisbətən 1-2 seans effekt verən digər lazer üsullarıdır. Bunların ən geniş və klassik nümunəsi 532 nanometr dalğa uzunluqlu karbonil titanil fosfat lazer və yaxud da ki, bizim dermatologlarımızın, rəsmatologlarımızın tanıdığımız KTP lazerdir. Bunun vasitəsilə aparılan 1-2 seans vasitəsilə lentigodan tam azad olmaq mümkündür. Xatırladım, lentigo xoş xasirli ləkələrdir, xoş xasirli xallardır. Dəri səthindən qalxmır, tündləşmiş kofe ləkəsi kimi və yaxud da çillər şəklində olur və bir neçə seansda tam azad olma mümkündür. Günəş lentigaları günəşin təsirinə yaranır, xüsusən yay fəslində uzun müddət zaqara eləmək istəyən, günəş vanlığa qəbul etmək insanlarda çiyin nahiyəsində, üzdə yarana bilər. Qadınlarda xüsusən gicgah nahiyəsində və yaxud da ki, almacıq sümüyün nahiyəsində yaranır və bir-iki seansda tam aradan götürmək mümkündür. Yaxşı olar ki, lentigalar dermatolog tərəfindən götürülsün, çünki bu lentigaların bəzilərinin dermatoskopiya olunub diferensiyasiya edilir, yəni bəd xəstəliyi və yaxud da xoş xəstəliyi olmasının və yaxud digər törəmələrin səhv salınabilməməsi üçün dermatoskop olması məqsəd uyğundur və götürülməsi də müalicəsi də dermatolog tərəfindən aparılsa daha məqsəd uyğun olar. Mən Bədirov Ceyhun, Bakı Klinik Mərkəzinin dermatologu, həm də kosmetologuyam.